Əziz dostlar, bildiyimiz kimi 2020-ci ildən bu tərəfə genləri dəyişdirilmiş alçaqanadlar haqqında videolar çəkilib və bu videoların çəkilməsinin əsas səbəbi Çin laboratoriyalarında düzəldilmiş və genetikası dəyişdirilmiş alçaqanadların 2024-cü ilin ortalarında dünyaya virus yayacağıdır. Burada əsas sizə xəbərdarlıq mesajlarımızdan biri bu virusun böyüklərdən daha çox uşaqlara təsir etməsidir. Çünki artıq böyüklərin yox, balaca uşaqların genetikasını dəyişərək müasir bir dünya hazırlamaq istəyirlər. İndi sizə təqdim edəcəyimiz çizgi filminə diqqətlə baxın. Bir alçaqanad gəlir və uşağın qollarına qonur. Uşağın qoluna qonandan sonra uşağın qolu şişir və uşağı həkimə aparırlar. Fikir verirsinizsə, yaşlı kişi ilə bir uşaq oturub və yaşlı kişinin yox, məhz uşağın qoluna qonur alçaqanad. Çünki artıq yaşlıların dövrünün başa çatdığını, yeni dünya sisteminin məhz uşaqlarla olduğunu göstərir. Daha sonra teleskop altında, çox üzr istəyirəm, lupa altında uşağın qoluna baxanda nə görürlər? Bir panda şəkili görürlər ki, bu pandanın da Çin üçün böyük bir önəmi var. Yəni, əslində dünyanı idarə edən sistem artıq alçaqanad viruslarının hardan yaranacağını və dünyaya necə yayılacağını göstərir ki, Avstraliyada vertolyotlarla video görüntülər yayılmışdır ki, milyonlarla alçaqanadları havaya buraxırdılar. Bill Gates'in ən güclü layihələrindən biridir bu.